bu seçkilərin keçirilməsində Azərbaycan xalqının iradəsidir. Əgər Azərbaycan xalqı bu seçkilərin keçirilməsindən narazı olsa, öz səsini ucaldar. Bugün siz də gördünüz, tam demokratik abhava mövcuddur Azərbaycanda. Seçki və seçkilərin keçirilməsi demokratiyanın təzahürlərindən biridir. Və əgər namizədlər bu seçki kampaniyası ərzində belə fəal, mübariz olublarsa və bu əslində belədir, siz də bunu qeyd etdiniz və seçkilərə öz fikrini çatdırmaq üçün qapı-qapı gəziblərsə, əlbəttə ki, əgər onlar seçkilərdən narazı olsalar, onlar öz səsini ucaldırlar. Ancaq bugünə qədər, yəni indinə qədər belə bir hallara biz rast gəlmirik.